Bismillahirrahmanirrahim. Biz Qur'an-ı Kerim'in ayelerine nəzər salanda Allah Qur'an-ı Şerif'də bir çox məsələləri və bir çox mətləbləri biz insanların diqqətinə çatdırır. Hətta Qur'an-ı Kerim bütün peyğəmbərlərin dilindən qeyd edir bu ayəni. Qur'an-ı Kerim deyir ki, Ələ ləkum nasihun əmin. Biz insanları saadətə, həqiqətə, doğruluğa, düzgünlüyə dəvət etmək için gəlmişik. Amma Qur'an-ı Kerim insanların karşısında iki yol koyur. Qur'an deyir ki, وَحَدَيْنَاهُمْ نَجْدَيْنِ Biz insanların karşısında iki yol koymuşuq. Biri saadətdir, əzabdır. Haq deyib, batildir. Cənnətdir, cəhənnəmdir. Mahiyyətcə elə Allah'ın əzabıdır. Bu günləri bütün Qur'an oxuyanlarımız, ərəb dilindən, risalədən, şəriət məsələlərindən məlumat olan insanlar bilirlər ki, Qur'an-ı Kerim bir kitab qalınlığında kəlməni bir cümlədə insanlara çatdırır. Yəni, bütün həyatın, fəlsəfəsin bir cümlədə insanlara bəyan edir. Bunu Qur'an oxuyanlarımız çox gözəl şəkildə bilirlər.